Alcema da rayonunda her yıl olduğu kimi enenevi olarak bu ilde qan verme aksiyası hayata geçirilib. Növbəti belə bir aksiya mayın 15-də Alcema da rayon mərkəz xəstəxanasında baş tutub. Azərbaycan Respublikası Səhiyyə Nazirliyi Milli Hematologiya və Transfiziyologiya Mərkəzi, Alcema da rayon icra hakimiyyəti və Alcema da rayon mərkəz xəstəxanası Publik Şəxsin Birgə Təşkilatçılığı ilə keçirilən qan verme aksiyasına rayon idarə, müəssisə, təşkilat kollektivləri və rayon sakinləri qatılıblar. Aksiyanın məqsədi həmişə olduğu kimi talassemiya və digər qan xəstəliklərindən əziyyət çəkən insanlara yardım etmək olub. Qan vermək üçün aksiyaya qoşulan insanlar əvvəlcə Milli Hematologiya və Transfiziyologiya Mərkəzinin həkim hematologlarının nəzarəti ilə ilkin tibbi laborator müayinədən keçiblər. Burada qan vermək istəyən hər kəsin qanının tərkibi, homoqlobin göstəriciləri təyin edilib, qan təzyiqi yoxlanılıb. Yalnız bundan sonra müəyyən olunmuş palatalarda mərkəzi qan pancının əməkdaşları tərəfindən insanlardan qan götürülüb. Aksiyada iştirak edənlər belə xeyirxah və humanist addımı yüksək qiymətləndiriblər. Bir daha qeyd etmək yerinə düşər ki, tədarik olunan qan və ondan hazırlanan preparatlar hemofiliyalı, talassemiyalı, həmçinin qana ehtiyacı olan insanların müalicəsində istifadə olunacaq. Aksiyada iştirak edən donorlar daha sonra çayla və şirniyyatlarla təmin olunublar. Qeyd edək ki, il ərzində həyata keçirilən belə qan vermə aksiyalarının bundan sonra da davam etdirilməsi nəzərdə tutulur.